Salam. Geçen dərsimizdə fiqurların gedişlərinə baxdıq. Təkrar edir. Ağlar. Daha doğrusu şah. Hər tərəfə gedir. Bir-bir istənilən xanaya hərəkət edə bilər. Yəni şahın iki xana getmək gücü yoxdur. Və bunu növbəti dərslərimizdə bir daha dəqiqləşdirəcəyik. Şah ilə yan-yana dura bilməz. Və yaxud rəqibin vurduğu xəttdən xanaya da girə bilməz. Vəzir ən güclü fiqurdur. İstənilən xanaya gedə bilir, amma əlbəttə ki, xəttdən çıxmaq olmaz. Məsələn, top kimi sebirə gələ bilər, fil kimi diaqonal xəttdə istənilən xanaya gedə bilər, top kimi, məsələn, ağ xanaya keçib, ağ fil kimi hərəkət edə bilər. Yenə təkrar edirəm, ən güclü fiqurdur və istənilən xanaya hərəkət edə bilir. Xəttdən çıxmamaq şərti ilə. Top düz xətlərdə hərəkət edir. Diaqonal gedə bilməz. Üfüqi və şaquli xətlərdə hərəkət edə bilir. Əlbəttə, bir xana da gedə bilər, bir neçə xana da gedə bilər, geriyə də çəkilə bilər. Fil. Fillər ağ xanada və qara xanada olurlar. Qara xanada dayanmış fil qara diaqonallarda hərəkət edir, yəni qara xanallarda hərəkət edir. Ağ xanaya, ağ xəttə keçə bilməz. Geriyə gələ bilər, bir dama və yaxud çox dama gedə bilər. At. At bir qədər hərəkəti çətindir. Ağdan qara xanaya çəkilir, gedir. Qara xanadan ağ xanaya. Bir, iki, üçüncü gedişdə çönür. Növbəti bir, iki və üçüncü gedişdə xananı dəyişir. Daha rahat bir neçə dəfə təkrar etdikdən sonra saymağa ehtiyac yoxdur. Belə daha rahat yadda qalır. Və yadda saxlamaq lazımdır ki, at qara xanadan ağ xanaya, ağ xanadan qara xanaya hərəkət edir. Və nəhayət piyadalara baxaq. Piyada bir dama da gedə bilər, iki xana da gedə bilər. Lakin sonra bir xana getdikdən sonra iki xana getmək olmaz. Kompüter bizə yəni istədiyimiz gedişi göstərir, lakin buradan bura olmaz. Buradan sonra bir xana, bir xana getmək lazımdır. Deməli, piyada düz gedir, yanlara vurur. Məsələn, burada belə olan vəziyyətdə piyada C6-nı vurur. Düzünə gedir, yana vurur. Piyada yana getməz, geri getməz, ancaq irəliyə gedir. Məqsədi də əlbəttə ki, sonuncu xəttə çatıb fiqura çevrilməkdir. Biz gedişləri təkrar etdik. İndi isə bu fikirlərimizi daha dəqiq öyrənək. Məsələn, burada topun hərəkətini göstərir. Top C7-ni vurur. Sonra F7. Və biz artıq gedişləri öyrənmişik. İndi burada yaxşı və pis gedişləri tapmaq qalır. Məsələn, vəzir həm piyadanı vura bilər, həm topu vura bilər. Hər ikisi mümkün olan gedişdir. Lakin, piyadanı vurmaq səhv gedişdir, topu vurmaq isə düzgün gedişdir. Əvvəlcə topu vururuq, diaqonalda fil kimi və
və top kimi piyadanı vurdu. Və bu gedişlərlə biz gediş biliyimizi daha da möhkəmləndirib, bu dərs ilə artıq fiqurların gedişi, belə deyək, dərsini yekunlaşdırmaq istəyirik. Yəni bu dərsdən sonra artıq bütün şagirdlərimiz fiqurların gedişlərini bilməlidirlər. Məsələn, burada fil topu vura bilər, piyadanı da vura bilər. Əvvəlcə topu vururuq, sonra digər topa hücum edirik, digər topu vururuq, piyadaya hücum və onu da vurduq. Göründüyü kimi, kompüter bizə bu belə deyək, dərsləri çəkməkdə xeyli kömək edir. Yəni, istənilən vəziyyət bizə təqdim olunur və burada yaxşı və biz gedişləri tapmaq lazımdır. Məsələn, burada vəzir ilə necə gediş etməliyik? Daha doğrusu, nəyi vursaq daha yaxşı olar. Məsələn, piyadanı vura bilməliyik, piyada qoruyur. F6-dakı piyadanı at qoruyur. D5-dəki atı fil qoruyur və fili qoruya bilən fiqur yoxdur. Deməli, biz fili vurmağa çalışmalıyıq. Vəziri B8-ə gəlirik, sonra F8, fili vururuq, sonra atı vururuq, yenə də piyadaya hücum və digər piyadanı da vurduq. Gördüyü kimi, burada artıq biz gedişləri bilirik, burada isə məqsəd yaxşı və pis gedişləri görməkdir. İndi yenə də yaxşı gediş axtarmalıyım, əvvəlcə vəziri vurmağa çalışaq, atı H5-ə gəlirik, vəziri vurduq, fili vurduq və indi piyadaları da vurmaq olar. Piyadanı vurduq və digər piyada da vuruldu. Bu vəziyyətdə topumuza hücum vardır və topu ən yaxşı xanaya keçməliyik. Yəni, elə xanaya keçməliyik ki, topu xilas edə bilək. B1-ə olmaz, digər fil vurur və top C1. Bu vəziyyətdə at zərbə altındadır və atı vəzirin vurmadığı bir xanaya keçməliyik. Məsələn, E8, D7, D5 və E4 olmaz. Bu xanalara gedər isə kompüter bizə səhv oynadığımızı bildirəcəkdir. Buna görə də atı elə bir xanaya keçirir ki, vəzir onu vura bilməsin. Burada atın hərəkəti yoxdur, məhduddur. Yəni, at hara gedərsə vəzirin zərbəsinə tuş gəlir. Buna görə də top ilə atı qoruyur. Və bu vəziyyətdə vəzir həm fili vurmağa çalışır, həm piyadanı. Piyadanı irəli gəlməklə hər ikisini müdafiə etmiş olduq. İndi bu vəziyyətə diqqətli olaq. Yenə də fil topumuzu vurmaq istəyir və topu B1-ə gələ bilmərik, çünki digər topun zərbəsi vardır. Və indi burada bir neçə gediş vardır. Yəni, topu xilas etmək üçün atı E5-ə gələ bilərik, D4-ə gələ bilərik, hər kişi yanlış gedişlərdir, fil vurar. Fili B2 gələ bilərik, yenə də fil vurar, səhv gedişdir. Düzgün gediş piyadanı irəli gəlməkdir və filin hərəkətinə mani oldu. Növbəti gediş. Yenə də fil topu vurmaq istəyir. Əlbəttə, buna mani olmaq lazımdır. Topu geri çəkilə bilmərik, topun zərbəsi vardır və at E4. Atı E4 gəlməklə zərbədən yayındır. Burada isə vəziyyət bir qədər də qarışıqdır, əlbəttə həll etdikcə vəziyyətlər də çətinləşir və belə deyək, düşünməyimizə, biraz daha artıq düşünməyimizə məcbur edirlər. İndi burada əvvəlcə axtarmalıyıq, hansı fiqurumuz zərbə altındadır. Deməli, top fili vurmaq istəyir, vəzir atı vurmaq istəyir, digər top piyadanı, fil atı. Beləliklə, bir neçə fiqurumuz zərbə altındadır.
Bu vəziyyətə baxmaqla biz həm də rəqibin gedişlərini də, yəni nəyə hücum etdiyini də başa düşmüş oluruq. İndi bir-bir baxaq. Piyadanı vurmaq olmaz, qorunur. Fili vurmaq olmaz, piyada qoruyur. Yenə atı vurmaq olmaz, fil qoruyur. Deməli, filimiz zərbə altındadır. Və fili çəkilməklə düzgün gedişi tapır. Burada deməli, top, at, fil. Hər üçü zərbə altındadır. Vəzir yəni hər üçünü vura bilər. Amma diqqətli olaq. Topu vura bilməz, fil qoruyur. Atı vura bilməz, top qoruyur. Və fili vura bilər. Deməli, fili yayınmalıyıq. Fili, yəni vəzirin zərbəsindən uzaqlaşmalıyıq. Lakin bu da alınmır. Əgər fili geri çəkilər isə at itirilər, digər tərəfə isə top vurulur. Buna görə də atı D4 gəlməklə həm atı zərbədən yayınırıq və digər fiqurlarımızı da qorumuş olduq. Burada hansı fiqurumuz zərbə altındadır? Onu tapmalıyıq. Və görürük ki, top piyadanı vurmaq istəyir. Piyadanı irəli gedirik. Bir daha, bir daha və piyada vəzirə çevrildi. Sonra isə topa sadəcə olaraq hücum edib və topu vurur. Əlbəttə bunlar bizə gedişləri öyrətmək üçün təqdim olunur. Yəni fikir versək görərik ki, qaralar gediş etmir. Yəni bizim gedişləri öyrənməyimizə çalışılır. Burada fil ilə piyadaya və top ilə piyadaya zərbə vardır və biz bir fili vura bilmərik. Əgər vurarıqsa, top da bizim filimizi vurar. Və biz isə onu vermək istəmirik. B4 gəlirik və piyadanı qoruruq. Yenə vura bilmərik, yəni biz ona heç bir fiquru boş-boşuna verməməliyik. Fili F5 gəlirik. Topu vurdu. Sonra isə fili vurmaqla qalib gəldik. Burada yenə baxın. Vəzir zərbə altındadır və bütün piyadalar yenə də atın zərbəsi altındadır. Elə etməliyik ki, heç bir daşımızı rəqibə verməyək. Vəziri F3 gəlməklə piyadaları qorumuş olduq. Sonra piyadanı irəli gəlirik. Atı vurdu. Yenə vəziri irəli gəlib topu vurdu. Bu gedişlərlə biz fiqurların gedişləri anlayışını tam dərk etməliyik. Yəni bundan sonra artıq fiqurların gedişlərini məncə bütün şagirdlər çox rahat başa düşə bilərlər. Burada yenə də hansı fiqur zərbə altındadır onu tapmalıyıq. Və görürük ki, C2-dəki piyada irəli gəlirik. Sonra yadanı qoruduq, yəni artıq vura bilməz. İndi at ilə fili vururuq. Topu vurmaq olmaz, çünki fili vura bilərdi. Sonra topu heç nə qorumur və topu da vurdu. Növbəti bir vəziyyətə baxırıq. Yenə də bir neçə fiqurumuz zərbə altındadır. Məsələn, D2-dəki piyada, J5-dəki piyada və E5-dəki piyada. İndi diqqətli olmalıyıq. Hansı piyadamız qorunmur? D2 və J5 fil vasitəsilə qorunur. Burada fil ilə F4 gəlib digər piyadanı da qorunmuş oldu. İndi isə at ilə vəziri vurmağa çalışırıq və hansı yollar ilə yavaş-yavaş bunu gedib görürük. Növbəti topu vurmaq üçün nə etməliyik? İrəli gedirik. Bir xana daha və vəzir. Vəzir aldıqdan sonra topa hücum və topu vurdu. Bu doğrudan da bu proqram çox yaxşı bir proqramdır və şahmat öyrənməkdə bizə çox kömək edir. İndi mövzumuz şah vermək, yəni şaha hücum etmək deməkdir. Şah vermək nədir? Şaha hücum etmək. Top E1-dən hücum edə bilər və A8-dən. A8 olmaz, fil vurar.
Buna görə də top yebir və şaha hücum etdik. Növbəti. Vəzir bir neçə xanadan şaha hücum edə bilər, lakin yaxşı və düz gedişləri tapmalıdır. Top vəzir B6 olmaz, at vurar. Vəzir E3 yenə olmaz, at vurar və biz şaha hücum etməliyik. Atı vurmaqla da şaha hücum edə bilərik, lakin bu zaman yenə olmaz, vəzir itir. Deməli, vəzir ilə atın mani olmadığı bir xanadan şaha hücum edə bilərik. Burada fil iki xanadan hücum edir, biri yaxşı və biri pis xana. Fil B5-dən əgər hücum edərsə düzgün gediş olur, əgər J6 hücum edərsə səhvdir, top vura bilər. Buna görə də fil ilə B5 şah və düzgün gedir. Növbəti, şaha hücum etməliyik. Ağ xanada duran filə baxmağa ehtiyac yoxdur, çünki qara xanaya heç bir zərbəsi yoxdur. At da şaha hücum edə bilmir və yecanə piyada ilə şaha hücum edilir. Yenə də növbəti bir vəziyyət, at ilə şaha hücum etməliyik, yəni şah elan etməliyik. E4-dən olmaz, vəzir vurar və at ilə B7-dən şaha hücum etmiş oldu. Növbəti bir vəziyyət, burada şaha bir neçə yerdən hücum etmək olar. Top ilə də hücum edə bilərik. Yenə də növbəti vəziyyət. Top ilə S7-dən olmaz at vurar. Atı çəkilməklə hücum etmək daha yaxşısıdır. Yəni atı çəkilirik, vəzir hücum edir. Məsələn, hər hansı bir xanaya çəkilirik və vəzir ilə şaha hücum etdik. İndi, əgər şahımıza hücum varsa, şahımızı qorumalıyıq. Oyunun əvvəlində də qeyd etdik ki, növbəti dərslərdə şahın hərəkətini daha dəqiqləşdirəcək. Məsələn, şah burada D1, D2, E2, F2 və F1 xanalarına gedə bilər yaxınlığında olan xanalara. Lakin, biz vəziyyəti öyrəndikdən sonra, gedişləri tam bildikdən sonra başa düşəcək ki, məsələn, şah E2 gələ bilməz. Göründüyü kimi kompüterdə bizə səhv olduğunu göstərdi. Deməli, şahı elə bir xanaya çəkiliriz ki, vəzirin zərbəsindən yayılmış olaq. İndi biraz da daha çətinləşdi vəziyyət. Vəzir şaha hücum edir. Şah B5 keçə bilməz, atın zərbəsi var. Digər xanaya vəzirin zərbəsi var. E5, D5 yenə də zərbə. D4 filin zərbəsi və deməli şah B4-də keçməlidir. Artıq biz burada şahın gedişlərini tam mənimsəmiş olmalıyıq. Yəni şah hər yerə bir-bir gedə bilir, lakin bağlı olan xanalara gedə bilməz. İndi məsələn, şah mat vəziyyətindədir. Yəni B xəttinə, J xəttinə keçə bilməz topun zərbəsi var, H xəttində də digər topun zərbəsi ilə üz-üzədir. Deməli, topu H4 gəlməliyik ki, şahımızı qoruya bilər. Burada çox maraqlı, belə deyək, yaxşı bir proqramdır. Müəllim üçün işi xeyli asanlaşdırır. Məsələn, burada fil şahımıza hücum edir və at da mümkün olan gedə biləcəyin xanaları bağlayıbdır. Yəni, bu vəziyyətdə mat vəziyyəti yaranır. Nəyi demək istəyirəm? Şaha hücum edən fiquru vurmaq olar. Budur, burada at ilə fili vururuq, şahımızı xilas etmiş oldu. Burada yenə də çox maraqlı bir vəziyyət. Piyada ilə atı vura bilmərik, çünki piyada bağlama vəziyyətindədir. Göründüyü kimi vura bilmərik. Və at da şaha mat veribdir, mat elan edibdir. Necə edək? Atı vurmalıyıq və bunu da J1-dəki fiqurumuz ilə yerinə yetirdik. Çox maraqlı vəziyyətlərdir. Həqiqətən də bu vəziyyətləri müəllimin axtarıb tapması və qurması üçün xeyli vaxt lazımdır. Və müasir texnikanı, kompüterin köməkliyi burada bizə daha yaxından olur. İndi şah
atın zərbəsinə məruz qalır və atı vura bilmərik, çünki piyadamız yenə də bağlama vəziyyətindədir. Artıq biz bir neçə mövzunu öyrənmiş oluruq. Şahı qaçmaq ilə zərbədən yayılmış oldu. İndi bu vəziyyətdə yenə də filin zərbəsi vardır və şahımız mat vəziyyətindədir. Çünki D3-D2 öz fiqurların tərəfindən bağlanıb, vəzir 4-cü xətti və diagonalı da bağlayıb, şahın gedə bilməsi üçün yollar qalmayıb və A1-H8 diagonalından da filin şaha zərbəsi vardır. Deməli, mütləq diagonala biz fiqur qoyaraq filin zərbəsinə mane olmalıyıq. Əziz şagirdlər, bu mövzumuz yekunlaşdı. Mat haqqında bir neçə qısa vəziyyət sizə göstərək, növbəti dərsimiz mat nədir? Matı öyrənməyə çalışmalıyıq. Əvvəlcə bir-iki qısa vəziyyətə baxaq, sonra növbəti dərsimizə mat haqqında hazırlaşaq. Burada at ilə şaha hücum etməliyik və elə bir gediş ilə bağlı mat yarada bilirik. Məsələn, bağlı mat nəyə görə deyirik? Şahın ətrafı bağlıdır və şaha da hücum etdikdən sonra şahın hərəkət edə bilməməsi onun mat olmasına səbəb olur. Şahmat oyununun əsas məqsədi şahı mat etməkdir. Yəni, artıq gedişləri bildikdən sonra əsas məqsədi öyrənməliyik. Və mat nə deməkdir? Mat ərəb dilindən keçmə bir sözdür. Şah mat, yəni şah öldü. Oyun bitdi deməkdir. Sağ olun, növbəti dərsimizdə mat mövzusunu öyrənəcəyik.